Deməli, bunlardan ikisi məsuliyyətə cəlb olunub. Deməli, Telman oğlu eşitdiyimə görə 3000 manat Rəsul Übadova pul verib. 3000 manat polis işçisi. Yəni bizi qorumaqdan əvəzi bizdən kiminəsə pul alıb, nəyə görə işin üstünü basdırır, kimsə cinayətkar çöldə gəzir. Kanalımıza Sabirabad rayon Xankeçər kənd sakini Sadiq Nəzərov müraciət edərək bildirir ki, 2021-ci il noyabr ayında onun dükanından oğurluq edilib. Oğrulardan ikisi tutulsa da, digər nədənsə istintaqdan kənarda qalıb. Əlavə edir ki, müstəntiq işi ört-bastır edir və indiyənədək ona dəymiş ziyan ödənilməyib. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək onun işinə düzgün baxılmasını xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 2021-ci ildə noyabr ayının 26-sında dükanımı çapıblar, gəlib 3 nəfər girib dükanı çapıb aparıb Cəlilabad rayonu Günəşli kəndindən. Deməli, mən şikayət vermişəm, 102-yə şikayət vermişəm. Gəliblər polislər, Savarovatdan da gəliblər, Səliyandan da istintak gəlib, Səliyandan da baxılıb. Deməli, biz bunlar iki yerdə oğurluq elədiklərinə görə Səliyan polislərdən verirlər. Deməli, bizim işi aparıb Rəsul İbayev, Səliyanın istintakın rəisi. Deməli, Orxan Telman oğlu, bir də Məcid Namik oğlu, Xalıq Mirzağa oğlu. Deməli, bunlardan ikisi məsuliyyətə cəlb olunub. Ancaq Orxan Telman oğlu məsuliyyətə cəlb olunmayıb. Bunlar mənə də dəqən ziyanı ödəmirlər. Qəti ödəməkdə fikirləri yoxdur. Deməli, Orxan Telman oğlu çöldə gəzir. Biz də dedik ki, yəni bizə dəqən ziyanı ödəmək lazımdır. Dedik, gedin, hara ürəksir, ora deyin. Mən ödəmək imkanım yoxdur. Deməli, mən sizdən Rəsul İbadovdan yəni getdim, məni çağırdı ki, sənin dəqən ziyanı ödətdirəcəm. Narahat olma gələm. Mən də gəldim. Gəldim, sonra yenə müraciət elədim, getdim yanına. Mənə qayıt dedi ki, Orxan Telman oğlu oğrudur. Mən o arxanəm ki, oğrudur. Mən də dedim, necə yəni oğrudur ki, bu maşının kadrı var düşüb. Maşını ilə gəlib yanı dükkanımın qabağında bu qaydada. Mən ondan sonra Orxan deməli, Telman oğlu eşitdiyimə görə 3000 manat Rəsul Übadova pul verib, 3000 manat. Çünki burada Məclis Namik oğlunun anası dedi. O da dedi ki, mən işi qalxızacam, gəlmişdi, mənim həyətimə gəlmişdi. Dedi, mən işi qalxızacam, 3000 ona pul verib, mənim oğlum içərdədir, iş götürüb. Ancaq Orxan Telman oğlunu gizlədib. Mən də sizdən xahiş edirəm ki, Daxili İşlər Nazirliyinin Vilayət Eyvazova xahiş edirəm ki, bizim işi aydınlaşdırsın ki, görə bu polis işçisi yəni bizi qorumaqdan əvəzi bizdən kiminəsə pul alıb, nəyə görə işin üstünü basdırır, kimsə cinayətkar çöldə gəzir. Sizdən artıq dərəcə xahiş edirəm. Məsələyə aydınlıq gətirmək üçün Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru polis baş leytinantı Nizam Həmidovla əlaqə saxlayıb məsələyə aydınlıq gətirməsini istədik. O sorğumuza cavab olaraq bildirdi ki, Sabirabad rayon sakini Sadiq Nəzərovun üzləşdiyi oğurluq hadisəsi ilə bağlı obyektiv araşdırmalar aparılmaması ilə bağlı səsləndirdiyi fikirlər həqiqəti əks etdirmir. Belə ki, hadisə ilə bağlı araşdırmalar aparılıb, bütün maddi sübutlar toplanaraq istintaqa təqdim olunub. Aparılan istintaq zamanı qeyd olunan hadisə 2 nəfər şəxs, Cəlilabad rayon sakini Məcid Əhmədzadə və Xaliq Həsənli tərəfindən törədilməsi müəyyən edilib və həmin şəxslər saxlanılaraq məsuliyyətə cəlb olunub. Bundan əlavə həmin şəxslər Salyan rayonu ərazisində də analoji cinayət əməli törədərək başqa bir vətəndaşa da maddi ziyan vurublar. Hər iki şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddəsinə əsasən cinayət işi açılıb və toplanmış materiallar aidiyyatı üzrə məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Məcid Əhmədzadə 2 il, Xaliq Həsənli isə 1 il 6 ay müddətinə həbs olunub deyə Nizam Həmidov qeyd edib.